20 yanvar şəhidlərinin ailələrinə təhsil edilmiş aylıq təqaüdün məbləği 500 manata qaldırılıb. İkinci Dünya Müharibəsi iştirakçıları üçün Prezidentin aylıq təqaüdü 100% artırılıb. Prezident İlham Əliyev Vətən Müharibəsi qəhrəmanı adı verilmiş şəxslərə Azərbaycan Prezidentinin təqaüdünün təhsis edilməsi haqqında imzaladığı fərmana əsasən Vətən Müharibəsi qəhrəmanı adı verilmiş şəxslərə Prezidentin təqaüdü təhsis edilib və onun aylıq məbləği 2000 manat müəyyən olunub. Şəhid ailələrinə verilən təqaüdün məbləği artırılıb. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən şəhid ailələri və 20 yanvar şəhidlərinin ailələri Əfqanıstanda Sovet qoşunlarının tərkibində beynəlmiləl borcunu yerinə yetirərkən həlak olan, itkin düşən və məhkəmə qaydasında ölmüş elan edilən hərbi qulluqçuların ailələri üçün Prezidentin aylıq təqaüdünün məbləği 66,7% artırılaraq 300 manatdan 500 manata çatdırılıb. Prezident İlham Əliyevin daha bir fərmanı isə müharibə və 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin rifah halının yaxşılaşdırılmasına xidmət edir. Belə ki, bu kateqoriyadan olan şəxslər, həmçinin müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə bərabər tutulanlar hərbi xidmət vəzifələrini yerinə yetirməklə və Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi olan şəxslər üçün Prezident təqaüdünün məbləği orta hesabla 50%-dən çox artırılaraq, birinci dərəcə əlilliyi olan şəxslər üçün 250 manatdan 400 manata, ikinci dərəcə əlilliyi olan şəxslər üçün 230 manatdan 350 manata, üçüncü dərəcə əlilliyi olan şəxslər üçün 210 manatdan 300 manata çatdırıldı. Cənab Prezidentin digər fərmanı ilə Azərbaycanın milli qəhrəmanına Prezidentin aylıq təqaüdünün məbləği 20% artırılaraq 1500 manatdan 1800 manata çatdırıldı. Dövlət başçısının imzaladığı yeni fərmanla sosial təminat sistemində yeni təqaüd növü kimi Vətən Müharibəsi qəhrəmanı üçün Prezidentin aylıq təqaüdü 2000 manat təsis olundu. İkinci Dünya Müharibəsi iştirakçıları üçün Prezidentin aylıq təqaüdü 100% artırıldı, 150 manatdan 300 manata çatdırıldı. Eyni zamanda bir sıra digər kateqoriyadan olan şəxslərə ödənilən sosial müavinət, təqaüd və pensiya əlavələri də optimallaşdırılıb və artımlar müəyyən edilib. Artımlar yanvarın 1-dən tətbiq ediləcək.